Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli hansısa bir zonada güclü zəlzələnin baş verməsi ehtimalının olmadığını bildirib. O, jurnalistlərə açıqlamasında ötən gün 47 yeraltı təkanın qeydə alındığını söyləyib. Ancaq narahatlığa heç bir əsas yoxdur. Almanya'nın Aschaffenburg əyalətində içərisində iki Azərbaycanlının olduğu avtomobil ağır qəzaya düşüb. Hadisə nəticəsində bir nəfər dünyasını dəyişib, digəri ağır xəsarət alıb. Sürücü 35 yaşlı Vüsal hadisə yerində keçinib. Sərnişin Elmar Kərimov isə koma vəziyyətində xəstəxanaya yerləşdirilib. Tibb müəssisəsindən aldığımız məlumata görə o komadan ayılsa da vəziyyəti ağır olaraq qalır.